Mən Bayramov Əmrah Hüseynoğlu. 2021-ci il yanvar ayının 18-də Neftalar rayonu Bançı qəsəbəsində anadan olmuşam. Anam Elnura Bayramova mənə canımdan çox sevər, göz bəbəyi kimi qoruyardı. Ailədə iki uşaq idik. Məndən böyük Günay adında bacım var. Mən evin kiçiyi, həm də yeganə oğlu idim. 2007-ci ildə Bançı qəsəbəsində Əbülfəz Cəfərov adına bir sayda tam orta məktəbin birinci sinifinə başladım. 2008-ci ildə Sami Divanov adına bir sayda tam orta məktəbində təhsilimi davam etdirdim. 2016-cı ildə Sumqayıt 3 sayda peşə liseyində aşbazlıq bölümünə daxil oldum. 2019-cu ildə oranı bitirdim. Uşaq yaşlarımdan rəpə çox böyük marağım vardı. Tələbəlik dövründə rəplər yazıb, səsləndirib YouTube kanalımda paylaşardım. 2019-cu ildə bütün arzularım yerinə getdi. 22 iyulda həqiqi hərbi xidmətə çağırıldım. 27 sentyabr 2020-ci ildə başlayan Vətən müharibəsində Füzuli Cəbrayil istiqamətində gedən döyüşlərdə iştirak etdim. Vətənim üçün canımı qanımı halal etdim. 13 post alaraq Füzuli istiqamətində gedən döyüşlərdə 30 oktyabr 2020-ci ildə şəhid oldum. Mən şəhid olsam da səsim həmişə yaşayacaq. Mən çox səhvlər etdim. Mənə lazım deyil pul, para, imkan, daxilim olsun, sağlıq olsun. Həyat aldıqların geri qaytarmır, ölüb getsəm də izim qalsın. Yaşadıqlarım hər şey gözdən salıb, yaşamaq yox bilə yaşamaq qutarır. Sizə göstərəcəm rəpinəsi dadın. Biz burda, biz burda. Yar yollar çox, insanları bilə necə sakit olub dayanırlar. Mən heç nə bilməyən uşaq idim. Zamanla örgənib uzaqlaşdım. Pis vəziyyətdə iş yürərlər. Anam göz yaşlı qalmasın deyə söz vermişdim, düzələcəm mən. Söz vermişdim, düzələcəm mən. Sırf yoluyla yaşamaq üçün həddindən artıq pul lazımdır. İnsanlıq yox, dəyər verən yox. Özüm özümü bilin, kəşf eləmişəm. Yolun sonunda bir gün sevilib sizə baxaraq mən gözdən itəcəyəm. Gecələr yatmaq yox, yazır əllər. Zirvəyə qalxmağa çalışır əllər. Amma hər şey tez-tez alınmır ki, mən səbr etdim hər işin sonuna qədər. Mən rap əsas saydım. Çox işdən üstün çəkdim, zülüm gülmədi üzüm. Bilirəm çox şeylər yalan olsa da Allah var deyim. Siz məni başa düşün, gəlin birlikdə güclü olaq biz. İnsanlar.